Qəbələ bu mövsüm ən yaxşı futbol oynayan 2-3 komandadan biridir. Neftçi ilə oyunda da kifayət qədər yaxşı fürsətləri oldu. Kombinasiyalı hücumlar, real gol imkanları. Amma futbolda lazım olan sonda tabloda nəticədir. Lazım olan nəticə hələ ki gəlmir. Nədir problem səncə Qəbələnin? Açığı, yəni sən də xatırlayırsan ki, bəlkə də elə sizin media orqanında o müsahibə çıxmışdı. Mənim qarşıma çıxıb, yəni ki, yaxınlarda və ya mətbuat konferansında bildirmişdi ki, xəbər çıxadacaq ki, yəni bizim seçimlərdə səhv eləmişik. Gətirdiyimiz oyuncuların bəziləri səviyyə çempionatın səviyyəsindən aşağıdır və qışda mütləq ki, buna bir əl gəzdirmək lazımdır. Mən razıyam sənin fikirlərindən ki, Qəbələ çox baxımlı oyun oynayır. Əslində çox maraqlı oynayır, hücuma meyilli oynayırlar. Oyuncuların əksəriyyəti gəncdir. Yerli oyunculara ən çox şans verən komandadır. Hətta Şamaxı da daxil müqayisə aparsan, ən çox yerli oyuncu bəlkə elə Qəbələnin özündə oynayır. Bir çox futbolçunun gələcəkdə Azərbaycan futboluna qazanması ehtimalı yüksəkdir Qəbələdə. Amma biz həm Qəbələdə, həm keçən mövsüm Səbaildə nəyin şahidi olduq, elə Qəbələnin özünlə deyək 2 mövsüm əvvəl. Onlar hansısa addım atmaq üçün xeyli gecikdilər və bir də baxdılar ki, artıq əl çatmazdır, rəqibə çata bilmirik. Elə oldu və komanda yuvarlandı birinci liqaya. İndi artıq kollektiv daha tez həyəcan təbili çalmağa başlayıb. Mən başa düşürəm, onlar çox baxımlı oynayırlar, amma sənin də qeyd etdiyin kimi əsas məsələ tablodakı rəqəmlərdir, turnir cədvəlindəki vəziyyətdir. Düzdür, 10 komandalıq çempionat deyil, 12 komandalıq çempionatdır. Sənə yaxın rəqiblərin də var. Mən bugün yəni həmkarım Fəridlə danışacaq qeyd edirdim. Yəni hətta mən baxanda o son 3 komandaya, Karvan, Qəbələ və Kəpəzə, Kəpəzin oradan irəliyə getmə ehtimalı şəxsən mənə görə daha yüksəkdir. Çünki Kəpəzdə bir 9 nömrə obrazı da var. Çox yaxşı futbolçudur. Yəni məncə komandanı vəziyyətdən çıxaracaq fiqurlardan biridir. Amma Karvan və Qəbələ sanki eyni tipli oyuncuları bölüb-bölür oralarında. İki komandanın ikisində də yaxşı vingerlər var, sürətli, yaxşı dribling edən futbolçular var. Amma topa gücü çatmayan futbolçular var. Məsələn, bir epizodda o Mahdum buydu, səhət mənəsə gəldi, orada bilmədim, ötürmələdi qapı qarşısına Piriçin epizodunda müdafiəçi çıxardı. Mahsum. Yəni orada nə edəcəyini belə bilmədi. Nə edəcəyini bilmədi. Ola bilər, fintlər var, hərəkətlər var, amma futbol təkcə bununla kifayətlənmir də. Bunu fərdi oyunla sən çox irəli yapar. Komanda kimi, əlbəttə razıyam, xəbər çıxaracaq yanaşması gözəldir, amma yəni məsələn Qəbələdə bir 9 nömrə varmı? Mən 9 nömrə görmürəm Qəbələnin orada. Mən də razıyam. Düşünürəm ki, artıq Xəbərdə özündə bu həyəcan siqnalını hiss eləməlidir. Çünki azarkeşlər və rəhbərlik bir yerə qədər səbr edəcək, artıq nəticələrin gəlməsi zamanıdır.